maşını park elədim 7-ci mərtəbə. Sonra indi gedirəm şatla, şatıldan da gedəcəm aeroporta. Saat da 10-a qalır 10 dəqiqə. Sonra boardingi keçdim, indi gedim bir snack alım özüm üçün. Sonra içəridə abur cubur alıram ki, maskanı çox takmayayım. Bunlardan alacağım ki, yeyə gedim. Bunlardan alıram, kəmpi də almışdım, çox tatlıydılar. Ama dəqiq bilmiyorum hansıydı. Desem bu idi ya da bu idi. Deyirəm biraz vaxtım var faylları, o vaxtım çəkdiyim qalan faylları atım kompüterə. Biraz vlogu montaj edeyim. Çünkü həqiqətən də vlog istəyirsiniz, ama mənim vaxtım olmur onları eləməyə. Və ona görə də gecikir. Çalışacağım tez-tez paylaşım, ama yani tez-tez gəlməyin də üzr istəyirəm. Bugünkü vaxtım yoxdur, onu görəyəm. Maraqlı bir şey var, Gameway var burada. Girib oyun oynamaq olur, PlayStation falan. Hamısı görməmişdim. Mənim gate-imin qapısının nömrəsini dəyişdilər, 65-ə gəldi. 62 idi, indi oldu 65. Mən də gözləyirəm burada. Okay, samolyotu ayaqla gedirik buradan. Çıxış buradan idi. Bağda samolyotdu. Şey, first class ucuzu idi. Əgər adi klasla first classın arasında 10 dollar fərq var idi. Mən də first class götürdüm. Yaxşıdır, həm yeri böyük olur, həm də ki tez girirsən, tez çıxsan samolyota, tez minirsən, tez düşsən. Ayrıca yaxşıdır. Daha düz 25 dəqiqə qalmışdı da çatmalı idi, amma 10 dəqiqə işləmiş çatdı. Yaxşı sürdü. Şimdi gəldi, çatdı bura. Mən sağ tərəfə getməliyəm deyəsən. Aeroportdan çıxdım, Terminal B-dəyəm. Heç vaxt Terminal B-yə çıxmamışdım. Çünki Alaska Airline ilə gəlməmişdim. Yəni Terminal B tərəfdəyəm. Bir dənə budur, bir dənə də Bel Santam'dı. Bundan gelmişim. Ama çok kalacağım. Burada 4 günlük çekilişdir. Çekiliş nedir, nedir onu soruşmayın. Şu an hakkında çok böyle məlumat verebilmeyeceğim ama maraqlı bir şeyler olmalıdır. İşten çıxdım, çekilişten çıxdım. Geldim indi otele. İndi check-in edeceğim. Saat 8-8 işdir 15 dakika. Buradan çıxıp Tural'la görüşeceğim. Sonra yemeği de diyor akşam tarafı. Böyle her şey yaxşı gedir. İndi otelin otağını da gözləyirəm, görürüm nədə çıxacaq. Bura yaxşı oteldir, yaxşı olmalıdır əslində. Uşaqlar otelə girdi. Nəsə problem oldu oteldə indi. Mən elə bir ödəmişəm booking.com-a pulu. Məndən öncə çar gəlib ya pulu. Amma onlara, bunların hesabına pul gəlib oturmayıb. Sağ olsun qızdır, evə ged otağa. Zəng vur onlara, dinə ki, gör. Niyə pul bizim hesaba oturmayıb? İndi gəl zəng vuram, görürüm bunda məsələdir. Niyə pul məndən çıxırlar, amma sabah şey gəlib oturmuyor, hesabı gəlib oturmuyor. Məndə 8-ci otaqdır, 2-ci mərtəbə. 2-ci mərtəbə 218-ci otaqdır məndə. 218 otağımız buradır. Deməli, otaq qəşəng səliqəli otaqdır. Bu taxta işləmələr həmin çox xoşum gəldi. Ben 3 gün buradayım uşaqlar. Görüntü. Aha, burada arkada da varmış maşını saxlama yeri. Okey, mal tərti saxladım. Bilsaydım bu tərti saxlayardım. Hala, bu sefer buna gəlində bu tərti saxlayacağım. Hala, qaqaş biraz dincəlsin. Ondan sonra... yadından çıxdı, bir dən bir şey eləməliyəm. Gözləyin. Otelə gəlində həmişə bunu eləməyə xoşdurum. İndi eləyəcəm.
Real welcome. Geçen bundan hoşum geldi. Təzə otel olanda verən sənddə. Tural mənim gəldi götürməyə. Gedirəm. Buram yerə səpib. Biraz istiotlu bir şey yemişdim. Yəni kimi səpib. Məndə sebariya var, uşaq var. Biraz dərin, acınacaqlı mövzudur sebariya. Kim bilmirsə danışa bilərəm o haqda. Bəlkə faydam dəyər, onu da kommentlərdə yazın, deyə bilərəm sizə. Deməli, nə olur? Sifətdə səpkilər olur. Eyni yerdə həmişə səpir. Saçın diblərində, indi burada məndə yoxdur, bəzən olur. Bu diblərində, bu diblərində, bu diblərində qabıq olur. Lap dərinlərində yara da ola bilər, amma məndə dərin deyil, məndə qabıq olur. Problemi nədir? Həkimə etdim, 3 il həkimə etdim, eyni şeyləri yazdı, kömək eləmədi. Axırda özüm Google elədim, YouTube elədim. Problemi tapdım, özüm-özümü müalicə elədim. İndi pəri saxlamaq lazımdır, arada saxlayıram, arada 15 gün apışım. Anda salat yiyirəm, balıq yiyirəm, çox şey başqa heç nə yemirəm. O mənim kömək eləyir. İstəsiniz lap dərində mən qısa olaraq bir videoların içində belə bir şey deyirəm. Nəysə, tural gözləyirəm aşağıda, gedim mövzu haradan hara gəldi. Yaxşı, düşürəm aşağı indi. Tural bəy gəlib tövdə gözləyir məni. Tural bəy. Salam Tural bəy, sizi çəkirəm, ola. Mənə çəkirəm. Nədəsən, cavan oğlan? Hə? Tural da Bakıdaydı, bir aydır Bakıdaydı, təzə gəlib. Tural, Bakı haqqına nə deyə bilərsən, iki kəlmə ilə? Kəlmə ilə, hə? Nə bilirəm? Deməyə söz tapmıram, hə? Həm yaxşı həm Bura Fermon kebabdır, bir dənə super yeməklər verirlər burada, yəni möhtəşəmdir də. Möhtəşəm yerdir bura, biz bura gəlmişik, maskamızı taxaq. Köyü də yaxşı, şey yaxşı. Bura belə oturur, kənarda belə oturursan. İndi o tərəfdə adamlar şeyləyir. Bu restoran içi belə çox da belə qeyri-adidir. Amma yeməkləri o qədər qeyri-adidir. Hə, Tural bəy? Yeməkləri bunların deyirəm qeyri-adidir. Çox dadlıdır. Bunlar nəyini, ət harda gətirir, nəyini? Yeməyi harda bişirir. Çox dəhşətdir, çox dəhşətdir. Kebabların hamısı dadlıdır. Bütün belə nə yemək ətirlər hamısı dadlı olur. Bu şeydən zakaz verək, bu. Bolano potato. Bolano potato nədir onun, hə? Tural bəy mənə targeti yətirdi. Nə üçün gəlmişik indi bura? Diş çötkası gətirməmişəm, diş pastası gətirməmişəm. Bir də su alacağım. Sağ olsun bizim əziyyətimizi çəkir, bizim başdan gələn qardaşımız. Tural bəy, nə desən Tural bəy? Allah. İş tapdınız mı? Harda? Axıncı videodan gələndə 2 il bundan qabaq seçmişdi səndə. Desən iş axtarırdım. Onda burada hə, ücret çoxdan tapmış. İkinci işdi. İkinci işdi. Allah səndə razı olsun. Tural bəy deyir ki, iş tapmaq indi asanlaşır. Bunu mənə təsdiq edirəm. Hə, Tural bəy. Yusuf gəl. İndi Amerikada işsizlik var, amma işçi axtaran da çoxdur. Və məncə siz bura gəlsiniz. Biraz dili sadı bilin. Mən də çox asantlığına iş tapa bilərsiniz. Problem də yox. Tural bəy, nə almışsınız? Diş qutlayan. Dişlərin arasını. Mən də bunları aldım. Tapanın 30 adı. 4 dollar biri idi, 7 dollar biri idi. İndi üstünə tax da gələcək ona. Targetdən çıxıq. Targetdə başqa bir işimiz yoxdur. Gedək otelə mənə aparsın. Oydu, sus. Sağ ol. Sol tərəfdədir. Sağ ol, Tural bəy. Nə yadında saxlayıbsa, Allah sizə qat-qat razı olsun. Tural bəy bunu çox tərəfləyir. Tural bəy, nədir o belə tərəflədiyin? Kola, həm də ki, tərkibində kofe də var. Belə qarışıq bir şeydir. Ağzı dolu, ağız dolusu danışır. Məni də həvəsləndirdi. Çox belə qəşəng dadı var. Mən də dadına baxacağam. Mənim dadına baxacaq. Baha da ama. Neçədir? 4 ha? Şey, Red Bull nəyinə qiymətdir? Ya ucuzdur da Red Bull'dan. Gedək baxa, bu nə içə bilməli də gecdə, bunun üçün yatmazsan axşam. Onun səhər. Mən nasıl kofi içib yatıram, mən şifayəyəm. Doğrun üçün. Nət olur o. Mənə təhsil olur. Kofi içib yatıram, adam birinci bəcədir.
Tural bəy sabah mənə bərbərə aparacı. Sabah vaxt, bazar günü vaxtım olacaq, gedək bərbərə. Bazar günü? Hə. Sabah 5-ci gündür. Belə, mən də bazar göndürəm də. Hə, olar. Bəs Pakistan gəlir, yuxuludur bu. Başa düşmür. Get ləqədən çıxma. Neçə indi gəlmizə, 2 gündür? Yox, 4 gündür. 4 gündür olur. LA-də bərbər var, amma vaksin kartla girməlisən. Sən gəl vaksin kartı görsənsən. Yox. Deyərdim, mən gəlməzdim. Amma dedim, gəlmişkən bura, öcə 2 aydan çoxdur başımı qıxdırmıram. Şey edeyim, qıxdırım da burada gəlmişkən. Lucy-dən soruşdum ki, bəs pul məsələsi nə oldu? Qızın adı Lucy-dir. Dedi ki, həll oldu, pulu aldı, narahat olma, hər şey qaydasındadır. Parking məsələsi dinləcə oldu. Parking hələ bir burada günü 15 dollardır. Amma saytda yazmamışdılar. Mən buna dedim ki, hər şey eləmədi. Çarj eləmədi mən. Çünki şirkəti mən yazmışam, ucaq pulunu almışam da Traveler. Hələ bir artıq yazmış kimi olacağım da istəmirəm onu eləyəm. Deyək ki, narahat olma, sənə bir günlük bu gecəni aldım. Amma o gecələr ucaq çarj eləməyəcək. Dedim, okey, çox sağ ol. Sabah olsun, xeyir dostlar. Səhər saat 8 ucu durmuşam. Aşağıda zavtrak var, gedirəm zavtrak eləməyə. Beyeriyədə geçən gün çıxıb, hava pis görsənmür çöldə. İnanırım ki, çox soyuq olmaz, çünki çöldə işləyəcək. Belə, otaq bərbat günündədir, dürənləri. Bütün hər şey gəldim, zarətka falan hamısı elədim. İndi hazıram. Aşağı düşməyə, düşüm törəyimi yiyeyim, ondan sonra da işə, işləməyə gedirəm. Demək bir şey demək istəyirəm. Çox video testiz niyə gəlmirəm, bir dənə səbəbi odur ki, məsələn, mən evdən işləyirəm və çox iş olanda, məsələn, sonra bayraq çıxmaq da çox vaxt olmur və uşaqlarla gəzmək də çox vaxt olmur. Və öncə getdiyimiz yerlərdə bəzən olur, özümüz də yorğun oluruq, video çəkməkdə adamın halı olmur. Ona görə belə də videonun üstünə çox düşə bilmirəm. Dediyim kimi, bir ara çox həvəsdən düşmüşdüm və çəkmək istəmirdim video. İndi də sonra vaxtım olmadı, üstünə gəldi. Ondan sonra belə bir əzələ bunu eləmədiyicə adam belə üstünə də düşmür və o qədər vaxt sərf eləmə bilmirəm. İndi işlərdə biraz lap çoxalıb. Belə elə üst-üstə belə şeylər gəlir və ona görə də çox vaxt ayırmaq olmur. Amma görürəm, istəyirlər çoxdur və baxanlar çoxalıb. Ona görə çalışacağım, uşaqlar vaxtım olduqca videolar çəkim. Yəni, bəzən ola bilər iş olsun, dost olsun, ailə olsun. Yəni, bəzən görürəm, ailə ilə videolar daha çox xoşdurlar. Amma ailə ilə də video həmişə çəkmək olmur. İşlə bağlı belə səfərlərə gedirəm, orada maraqlı nəsə olacaq, çəkib paylaşıram. Əgər bu sizə çox maraqlı gəlmirsə, yəni onu da mənə deyə bilərsiniz ki, real, məsələn, bu videolardan çox biz belə lap ailə videoları istəyirik, ancaq belə paylaşıq, problem yoxdur, onu da eləyərəm. Mənə elə gəlir ki, bu da maraqlıdır, çünki bu da bir Amerikan bir hissəsidir, sən də gəlib burada səyahət eləyə bilərsən, arası gedə bilərsən, başqa ştatlar görə bilərsən, həm başqa insanlar görə bilərsən. Yəni, biraz daha informativ video ola bilər bu səyahət videoları. Ona görə mənə elə gələr ki, bu siz üçün daha maraqlı ola bilər. Ailə videoları da təbii ki, maraqlıdır. Amma orada nə gəzmək, shoppingdir. Burada isə biraz daha ciddi iş həyatıdır, yəni görə bilərsiniz. Ki, yəni, Amerikada yaşamaq həqiqətən necədir, iş proseslərinizə olur. Belə bunu demək istəyirdim. Komentlərdə fikirlərinizi yazarsınız. Sağ olun. Nahar eləmək üçün belə bir yerdir. Çox şeylər yoxdur, amma istəsin oradan sifariş verə bilirsən. Söylə də ki, belə qaynamış yumurta, meyvə, orada nə bilir, nədir bu belədirsən? Bu bilməm nədir, amma bunlar siriyalar falanlardır. Yaxşıdır, standart menüdür. Burada qəşən şirniyyatlar var idi, mən də ikisini qızdırdım, bir də çıxdı belə. Biraz qızdırdım bunlar, biraz çox soyuq idilər. Yəqin sizə maraqlı oldu mən bu səyahətdə gələn nə qədər pul xərcləmişəm. Bunu
Böyle gelende şirketler ödeyir. Ben hesaplıyorum, şirketlere deyirəm ki, mesela bu kadar pul çıxacak. Ve bu seferim oldu 800 neçə dolar ise, 800 yaxın. Maşın daxil deyir ona, çünkü maşını şirket özü verdi. Onun daxildi otel, yemek, bir de ki, benim maşımın parkingi ve bilet xərcləri. Bir de yemek de, tabii ki, yemek daxil. Böyle. Yani Amerika'da işleyende öz hesabınıza gelmişsiniz, şirketlerin hesabına böyle gelsiniz, işleyirsiniz. Uşağı işimi qutardım, benzin vururam. Benzinin kıymetine bakın, 5 dolar 20 cent. Şimdi full ne kadar götürecek bilmirəm, ama şirket özü ödeyecek bunu, ben çekin olarak vereceğim. İşimi qutardım, gedirəm bərbərə saçımı qıxdırmaya, axır ki. Tural yer götürüb mənim için 6'da, 6'ya 5 dakika kalır, biraz gelişirəm, bu da buradan bir 10 dakika uzağında. Neyse, bir 5 dakika gelişeceğim. Şimdi qabağda da nasıl seçilir, neyse maraqlı bir şey olsa seçip paylaşıram sizinle. Qonaq gelmişim, qonaq özünü görsənmək istəmir. Səsindən də yanımda. PlayStation oynayır. O işim 37 yaş, 42 yaş, 42 yaş işte desin. Oturmuş bir PlayStation. Ben 20 yaşım. 20 yaşı çalıştım, 20 yaş. Zaman oğlan, sen bizi budursan da deməli, hə? Hə, şu asıl fikir. Bu Azerbaycan'da olur. Azerbaycan'da olur. Bahçe burada görmedim. Haa, bir şey onda etsin. Ah, uşaklar, geldim otağa. Uşaklar, yandırım bir. Oh, yorğunçuluqdur, saçımı qıxdırdım. Pisdir, xoşuma geldi. Arabada yaxşı qıxdı. Bir tane kadın idi. Asiyalı. Oh, yaxşı idi, mənim xoşum geldi, yaxşı qıxdı. Ne dedin, onu elədi. San Francisco Bay Area'da belə bazarlar olur. Məsələn, orada görürsün, balaca palatkaların var. Palatkalar görünür orada uzaqdan. Məsələn, o... Altı bazarlar, aslan bazarlardı burada, böyle çölde. Düzdüğünde bir şey edirəm deyim, o tarafa gidebilmirəm ama gelip seçebilseydim maraqlı olardı ama hey, seçebilmirəm. Sabahınız xeyir dostlar, bu günleri. Üçüncü gündür ben buradayım. Axırıncı gündür sabah da olabilsin, çekiliş olsun. Bu günleri de çekilişlerimiz var. Vaxt olmur neyse ora bura gedmeye, oraya çok video çekebilmedim burada. Evet, bu nadize. Yəqin obrisi günlerden gelen videoları koyarım. Hem de size maraqlı olur. Ben indi kofimi aldım səhər səhərinə. İşe devam. Gelik işlerimizi görerek pul kazanalım biraz. Geldim aeroporta, bütün işlerimi qutardım. İndi qayıdıram buraya eve. Geldim, çatdım aeroportun parkingine. Sevdiğim başka yere gidip qayıdanda en çok ailem için ikinci de öz maşınımı sürmek için darıxıram. Siz de bilmirəm, ancak ben de böyle olur. Çekilişdən çıxanda da yorğun olanda öz maşınımı sürəndə dincəlirəm bir gün. Ha, geldim, maşını götürdüm, benzin yok idi. Gidəndə görmüşsə benzin az idi, dedim gələndə vuraram, vurdum. Girən kim, gələn kim 75 dolar ona getdi. Mənim daha budur. 4 gün kaldım orada, ben bir defa probka görmedim o böyle. Elaya düşen gün bu zähni mara kalsın, probkadır. Düz eve gidene kadar elə ben bu probkaya gidicim. Samahit'dan düşen gün geldim markete, yüngül bazarlık elədim. Bəzi şeyler alınasıydı, ben de onları aldım. İndi kasada gözlerim. Şimdi gelen gün bazarı, bu da getdi 93 dolar. 75 dolar benzin. 93 dolar bu. Bu da yana gelen kimi. İlk dakikalarında olan xərclərimiz. Ne ile Məliyem? Niye? Çünkü. Niye? 4 idi. 4 idi. Görürsün benim kızımı. Ha. Siz snack için darıxmışsınız yoksa ata için? Başa düşmedim. Snack için? Mades. Yaxşı, yaxşı, əzin olar, söp getdi də, pişirən qaldı. Happy idi. Hə?
Happy dün. Öldürürüm seni. Melay Hanım, necesin? Good. Şimdi Atay'a ne harac etmişsin Atay'la? Target. Niye? Ne var Target'te? School supplies, çünkü pencil'larım yoktu, eraser'ım yoktu falan. Aha. Sharpener'ım da broken olmalı. Vay vay vay, sen benle başta problemin var şey. Pencils lazımdı. Took... Ella'da, look! Aha. Ella! Ne yapıyorsun? Starbucks'ı gözdürüm. Bir nefer beyazdan danışır danışır. Bir tane bir şey almır. Alalım, ben de bir tane bloknot almalıyım. Vaktarı yazmaksın. Lazımdır bir tane. Cahirem indi. Bir tane kofi zakaz verin. Ne oldu? Biraz şey var, onun içine taşıyabilmişsin. Heavy'di bu. Ne heavy'di? Yalan danışma, heavy'di. Heavy olsa ben sana veririm onu. Yakışın ne almışsın orada? Görsek görelim. Colored pencils. Aha. Sharpener, pencil, mechanical pencil. Anladım, da yeah, erase. Good job. That's how you take paper. Maalesef. Ben de iki tane kopya almışım. Birini Özme, birini Ayten'e. Bir tane Meryem'e için almadı burada. Ha? Bence Meryem'e de bir şey alacak. Taşı taşı, özün taşı. Özün istiyordun gelmeyi, aldı, yine taşanmışsın. Deməli, Mələk xanım şikayet edir Məryəmdən. Okey Mələk xanım, buyurun şikayet siz eləyin. Okey, ona görə Məryəm atan yanda şey eləyir. Gəsək sanayi bəni. Məryəm atan yanda, belə all smart, roble eləyir, okey? Aha. Ravl edir, aha. Ya yani act edir de. Yes, act edir. Okey, necə act edir? Yaxşı, ne inir ki sən? Okey, aha. Sonra, aha. Sonra ne inir? Oh my god, bilmirsən. Aha. Sonra, ben bilen joke edirəm. Aha. Seat baltını istəmirəm. Aha. Just joke edir, okey? Ama Meryem deyir, seat baltını koyandasın. Yoksa crash edersen. Ama just joke edirəm. Aha. Meryem. Anca smartım. Anca smartsan. Yaxşı. Sen niye atan yanında belə eləyirsən? Anca sen love edir. Anca mən love edir. Bazı love edirdi atasında. Anca da. Anca love olmak istedir atasının yanında. Ne yapıştı ki? Ravl edir. Ne ravl edir? Yo, sen olmayan da belensin eləyir bacı, sen görmüşsün. No. Yox, mənden tək olanda da belə eləyir də. Sənlə tək olanda da, anca sənlə. Anca mənden belə eləyir, sən də ona əsəbləşsən ki, niyə anca mənden belə eləyir? Yes. Yaxşı bacı, Meryem, niyə bacı ilə belə eləmirsən sən? Çünki bacı ilə play eləmir. Bacı səndən play eləmir, sən də ondan belə. Yaxşı bacı, sənlə necə bu əkt eləyir? Aha. Help him, I stammer them. No, thank you. Aha, belə eləyir. Cracksı var çünkü. Cracksı var çünkü. Stop fucking me. Ha, belə eləyir, hə? Look, I'm the other. Gördüm, gördüm, gördüm. Meryem, no, calm down da. Ata... Like him, I'm copying him. Like him, I'm copying him. Joke edin! Like him, I'm copying him. Onda sen joke edin de laugh at me. Gördün. Not funny that. Gördün. Niye böyle sen? Yaxşı, əsəbləşməyin, əsəbləşməyin. Yaxşı, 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 əsəbləşməyin. It's suspicious. Gedirik ev. Yaxşı, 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 kız da canlar. Yaxşı, yaxşı, yaxşı. No. Əsəbləşməyin. Deməli, bu nə 5-ci gündür. Uşaqlarına gedirik çörək yeməyə. Bir dənə qəşən restoran var. Orada yaxşı salat verirlər. Qəşən sandviçlər verirlər, vegetarian falan, çox dadlıdır, xoşumuz gəlir. Aytan xanım gedib uşağı dərsdən götürürsən. Məktəbin yaxınlığında indi. Mələk xanım gəlsin, biz də yola çıxaq. Deməli, restoranda 43 dollar yemək çıxdı belə. Adresi də buradadır.
gelebilirsiniz. Çok geçen yerdi. Bu planşette yine oynuyor. Başka bir saç saklama olmadı. Meneydi, sandviçin yedi yarsın. Bazı bir istersen. Hem de cookie yer. Cookie, cookie. Aa, bu ne Valentin günü? Yo. Geldi Santa Monica'ya, yukarıda geçen bir tane ürek var. Ha, lezzet dedi. Burada neyse canlı yayın radyo diyordu. Bir de oyunun canlı yayın diyordu. Başa düşmüyorum. Bu ne ama? Bu ne ne diyor bu ne? Canlı yayın mıdır nedir bu her yerde? Dünyadan haberimiz yoktu. Nelerse boş verir burada. Bize elektrik kıyadı, çok süper güzeldirler, bundan hoşum geldi. Çok kaşandı. Maşının içeri süperdi, çok böyle kaşandı. Balaca döndü ya. Ama kaşandı. Wow. Süperdi. Home monitor zaten. Biraz balacadı ha. Biraz balacadı ama geçendi. Büyük panorama. Kıymeti budur. 39 binden başlıyor. 50 bin doktorur. Kalmaktan zordu bir de. Geldi balada için belki ayakkabı görsü yalar o. Ama orada önce bir tanesini görürüm. Bak bu ne? Parası hört ediyor. Ha, gözde sıkmışım belki ona göre gözde. Geldi bu ayakkabı baka. O, bunların renkleri. Kurbanı bu sen zaten. Bu kadar alabı renkler de. Ev kuş kalmağa gelir. Olay içinden de almış. Gel, gidelim. Okay. How much is that? Bu güncül değil mi? Geçen değil mi? Gördüm ama. İşte. Bu yoksa bu. Hangisi? Bu. Bu? Hı hı. Üstfay bu. Üstfay. Bu 175 lira. Bu 155 lira. Okey. 175. Bu desen olmuşsun. Eğitim olmuşsun. Hı. Nerede bebiş? Hanzin yoktu. Harada adı? Yoktu. Hı? Kalkan falan yoktu. Yoruldum. Kız. Ayten bu çok yaşandı. Üstü bir bunu da Ayten'sin var. Bu benimdi. Ahir özümü atık aldım. İndirimle 126 dolara düştü. Bir tane de həmin atıqı var idi, bir tane items aldım, xəbəri yoxdur. Evə göndərəcəklər, dedi istəmirəm falan filan.
Ama çok qəşəng qalırdı. İndi aldım, xoşuna gəlməsin, onu gətirib qaytaracağam. Yani çok seçici oynayı aldım falan filan. Yəqin bu videoya baxanda o həll olunacaq məsələ. İstəyəcək, istəməyəcək. Var, nəsə baş verir aşağıda. Deyəsən, nəsə festivaldır, sərgidir, bilməm, nəsə olacaq. After party, no streaming. Nəsə. Uşaqlar bura gəlmək istəyir, amma bağlıdır qızla deyəsən. 9 PM to 5 PM'dir. Uşaq bağlanır bu şey. Closed. Okay, next day. Ha, xəbərimiz olmadan gələndə, bir şeyə baxmadan gələndə belədir. Gəzə bilmədi, desə adam da çox idi. Qayıdıb gedirik evə. Gəlmişik Marşaldayıq. İdman yerimizdir burada. Mən bunu belə bir tane almışdım. Çox yüngül idi, indi ikincisini aldım. Evde özüm tanıdı, kaldırıyorum, koyuyorum yere. Uşaklar için bir şeyler aldım, bir de not defteri aldım 2022. Onu da sağ olsun, Mələyin yanında bir defa demiştim, yadında kalıp kızımın. Diyorum götürüp gelip, atar demiştim bir defa. Al, ben de bir tane bloknot almalıyım. Vaxtları yazmak için, lazımdır bir tane. Gelirim şimdi, bir tane kofi zakaz verin. Sakitçiliydi, adam yoktu. Kaç dışarıdan görürsen. Tüm günü evdeydim, işleyirəm. Neçen gün evden çıktım, işleyirəm. Yoruldum, dedim. Gelin çıkar, biraz havamızı değişir, gidip marşala gidip bir şey var orada. Yani biraz mevruf için daha olsun. Serdin komutun kovandı. Serdin deyin, ucun iç seftlerdi. Hakemi. Hakemi. Neyin adın lan Meryem? Nereye bakıyorsunuz Meleği Hanım? Biraz öz shoppinginiz hakkında məlumat verə bilərsiniz bizə. Nəsin baxsan nələrə? Nələrə? Sən nəyinsən Meryem Hanım? Mən grass edirəm. Hı? Grass edirsən? Ama yedim, just for that. Yeah. But then, maraqlıdır, hamısı maraqlıdır. Ay, solid. Her üçü maraqlıdır. Sonra, daddy's girl. Ve, little love. Daddy's girl bize daha uygun gelir. Hı hı hı. Atam balası deməkdir o. Mama. Təzə gələnlər varsa, qab-qacaq almaq üçün, nə bilim, böyle elektrik bir şeyler almaq üçün Marşala gələ bilərlər 100%. Burada maraqlı bir şeyler tapmaq olur. Bir de başdan gələndə tok neyisini yətirməyin. Çünki burada desən 120-dir, Bakıda 240 voltdur. Başdan gələndə burada işləmirlər. Böyle bir şey. Maraqlı bir şey oldu. Düşməsin əlində. Sen ne var içində böyle? Qəşən bir şey var burada, sürü yuvarlar, $12, bu neçədir, ekisi eyni qiymətdir, $13'dir işte. Bunu götürək. Açılıb. Ha, merhaba, sen indi ne inirsen? Bir tane cutie ol. Ay, bu. Böyle cute olsan. Bakalım, yoksa... sen tam göster. Merhaba, bir tane fırran. Bir tane fırran, maalesef. Fırran, turn. Ha, kulak as, indi sen har hazırlaşmışsın? Target. Target'e böyle hazırlaşmışsın.
Wow, harca targetin niye geçsin? Ata askerlerdi. Ata üçüncü şahsız da burada ha? Ha? Yep. Desem ben buranı size görsel demiştim. Biraz indi bardaklı. Hemşe böyle olur zaten. Yes! Ata hemşe böyle olur. İş. Hem bu hem spanyol hem hemşe otağın. Ne de? Ne? Ha yaxşı git bak git bak. Koy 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 koy. Bura atanın neydi? Bir daha explain edin. Bu nedir bu yanlar? Bir danış bir. YouTube'da göstereceğim bunu. Bu da geldi. Atanın work'ü. Ata ne inir? Ata ne iş görür Meryem? Bak da bak kameraya bak danış da güzel kız. Video post edir. Video post edir. Everyone'ı. Aha. Yaxşı, mən YouTube'u açsam, sən deyə bilərsən, atanın videoları hansılardır? Ha? Yeah? Okay. Sən baxsan da bunlar. Bu kimin videolarıdır? Sənin. Hə? Ata bu videoları çəkir? Ay, maladüs. Bilir o hər şeyi. Hə? Bir də kalırsın. Pink, orada da colors da pink. Yeah. Okay. Ata ne yapıyor ki burada? Work. Work eliyor. Ha, maladis. Buradan. Ha, oradan work eliyor ata, ha? Ha. Ata bunu kimsin ediyor Meryem? Everyone's. Everyone's client'sin de, client. Ha? Everyone diyen de client demek istiyordun da. Bu da mənimdir, başımı masaj edirəm. Necə maşına deyilir? Maşaj. Cooldur, hə? Hə, Məriyəm, snacks olmasa nə olacaq səndə? Tired olacaq. Tired olacaq, hə? Sən enerjiyi necə alırsan? Bir də ataydın, enerjidir sən, mənə enerji lazımdır. Onda nə indirsən sən? Onda... Just play. İçəridə play, yoxsa... Go and sing. Punch it really fast. Do energy. Food, yes, or energy get here. Food, yes, or energy get here. Maladis. Kalabola, do you kalabola? No. Then cute you all. Böyle olan da cute olsa. Sen bilsen sen balada kızlar da bakır Bakı'da. Oh ya. Yeah. Ha, sen görsedmiştin bir tane kız sana bakırdı. Ya, yeah, ben istedim. Sen istedin. Ne diye, ne demek istiyorsun buradan sana bakanlara? Thank you. Maalesef, maalesef. Thank you, bana bakırsınız ha. Gözde mi? Kış batayı. Ha. Meryem yemeği çok hoş deyir. Yemeği çok yiyir. Like it. Crazy. Ben Master Queen olam tam yerinde. Ha? Queen olasan? Tam yerinde. Tam yerinde? Ne diyorsun sen özlüğünde? Ele bil ne olur? Karnım bela olmuştu. Ne olmuştu? Bela. Elə bir fly eləyirdi, ha. Aytan xanım da mən üçün günə tələ köynəyə alıb. Sağ ol. Təzə açıqı, təzə köynəyə. Aytan xanım da təzə açıqısı. Xoşma gəldi. Ce 14 Mart'a almışdı. Hə, 14 Mart nədir? 14 Fevral almışdım, onu da gətirdi, 16 Fevral çatdırdılar. Mənasızdır. 2 gün gelişdi. Amma əslində 14 idi. Yaxşıdır canım, xoşma gəldi. Allah sizdən razı olsun. Gəlmiş bir targetdə. Kof maşını da burada almışdı. Yadırsa. Sahniçilərimiz buradadır. Aytan xanım. Deməli bundan götürdü. 2 dəqiqəyə qaynadır. 1 dəqiqə bundan çox. Eyni qiymətdir. Deməli 20 dəqiqə işləyir. Biraz gec çıxdı targetdən. Mənə çox güman ki
tam vaxtında yarısında gəlib çatacaq, o da yarısında biz dərsdən çıxır. Mən indi aytana deyirəm, deyirəm bu videoları o qədər çəkirəm, orada burada xırda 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 xırda. Heç birində montaj edəcəm. Gəl, San Jose gedəndə yolda montaj edəcəkdim, açdım o qədər fayl var idi. 10 dəqiqə keçmədə bağladım təzdən ki, çoxdur vaxtım çox gedəcək. Videolar var uşaqlar, amma çox həyif ki, vaxt yoxdur bunları eləməyə. İndi bunu da çəkirəm. Ayın neçəsidir bu günləri? 17-si. 17-si, indi Allah bilir bu. Fevralın 17-si, nə vaxt montaj eləyəcəm bunları da. Nədəsən, Mələk xanım? Gün. Yaxşısan? Təzə çaynəkimiz mübarəkdir. Bu köynəsi idi. Təzəsi idi. Ye, ye, çoxdan da yemir. Az ver. Çox şirindir. Uşaq olar, bir mındır oyuncaq. Nədir Məryəm? Kola. Nədir kola? Nədir əmələdəgə? Ha, bu günləri biraz evdə kebab eləyəcək. Qonaqlarımız var. Nizitəmi gəlir, bir də Emil dostumuz, o gələcək. Hazırlamışam hər şeyi. Backyard-da, baxçamızda. evin arxasında kebab eləyəcək günləri. İndi bir də cute ol, cute. Bax, Məryəm, Mələk, bu niyə belə eləyir? Məryəm, bir an. Sən də eləyə bilsən? Canım deyə bax. Dişin yoxdur. Dişin yoxdur. Bu da özü örgəndi, heç heç kimi örgətmədi. Bir dənə Chinese, Yapon dilini danış. Necə? Tukka iyo. Oo, nə dedin sən? Askeri. Askeri sən? Askeri, go away. Go away? Bir dənə sabahın xeyir. Good morning. Good morning, hello. Yaponlar belə deyir. So not true. So not true. Məryəm, sən niyə belə səhvələr edir? Sən ki nə? Var, düz yığa, hazır yığa, az var. Üst-üstə qoyaq. Hazır. Allah, bu getdi. Nə vurursunuz Rayal bəy? Hala içini alıb, biraz istiyotda nəsə bir şey. Bu istiyotda olacaq, sonra... Bilirəm, sonra... Şüs olacaq, amma... Bir günlə hesab olacaq. Maşını cızmısan ki, bu nədir? Maşını cızıbı ki, bu nədir? Dəcəl, maşını haqqızda nə vaxt yiyomsan? Söz alandı. Nədir? Yoxun gəlir, əbə. Ha, necə təmi gəldi? Şey tapa bilmədim, sizə Kinder Surprise. Hey canım mənim, danış. İndi Starbucks-a gedirik. Çünki orada... Biz kameranın bir ortasına yaxırıq. Orada bir drink var. Pumpkin Spice Latte və bilməm necədir. YouTube-da görmüşdüm və indi özüm də try eləmək istəyirəm. Malandır. Görək necə olacaq. YouTube-da görmüşdün. Dəqiq burada var. Eşitmişsən onda. Pumpkin Spice... Yes, order eləyə. Bir dəfə. Okey, nə dadı? Pumpkin Spice... Latte. Latte. Hot. Hot. Karamel var idi içində, yoxsa? I don't know.
Pumpkin spice latte. Yeah, hi. Do you have a pumpkin spice latte? Hot. Hot. A pumpkin spice latte? Oh, sorry about that. We actually don't have the pumpkin spice here. No, pumpkin spice latte. La yoktu da diye. Başka bir şey dedi. Do you have something similar to the pumpkin spice latte? Because my kid's asking for that. She saw on the YouTube channel. I don't know. Let me ask. Okay. Dang. Anas böyle last time ana getirmişti ya böyle. Pistachio? I don't know. Böyle ama böyle. Pistachio. Whipped cream then. Okay. So what I've heard would be the closest maybe would be a Thai latte. Thai latte? One second. Thai latte. Yeah, sorry. No. Pistachio is this, yeah. Thai latte. Thai latte. Yeah. Is it sweet or? Yeah. Okay. Yeah? Yeah, she wanna try the small one, small heart. Thai latte. Okay. So you wanna do the Thai or no? Yeah, she wanna try, yeah. Alright. Small one. A small one? Is it hot or ice? It could be either. Hot. Hot? Alright. Yeah. Anything else for you? Well, that's it. Alright, it'd be 4:25, okay? Thank you. Okay. Ben sana diyeyim o pumpkin nedir? O gelir şey vakti. Sende ne? O nedir? Yo o bir tanesi var ya o Halloween vakti. Çünkü orada pumpkin sos atılır o vakti. 100%. Ha, o şey Amerika ne oldu indi? Pumpkin spice latte yok idi onunca bir tane hot Thai latte. Hot Thai latte. Gerek ne olacak? Çok hot olsa biraz gözlüyorsun. Yani risk yüksüp tadını. Ben birinci içerim istesin. Senin diğerim de var. Okey Meriko. Ne fikirleştin? Ha, test almışım. Hot'tı. Ver bakayım. Ben biraz test aldım da sıkışan bir şeydi. Sweet smell ediyor böyle bir de. Süper bir şeydi. Hot'ta. Bir balada test edebilirsen. Çok böyle de biraz spicy fasondu ya. Nedir? So hot. So hot. Ben içtim axı. O kadar hot da öyleydi. So hot. Doğrudan. Çok içtin yoksa pozit delivered'ın? Yaxşı birazdan içersin. Danışır. Azıcığımı konuşsun ya danışır. Bizim konuşumuzdu. Hi, how you doing? Bizim... Bye. Bizim konuşumuzdu. Çok istiyor bu lan. Bu da ola, onu çok istiyor. Bir tane de böyle balaca eti var, biliyor. Hoşun gelir Biju'dan, ha? Yes! Cute. Demek ki uşaklar, burası iş otağıdır. Görürsünüz. Instagram'ı izleyenler bunu görürler. Burada böyle 5-5'lerde, burada da hemçinin, burada da hemçinin, burada da neyse de. Hoşun böyle, demek ki... elektrik maşınlara baxıram. Təbii ki, maşın dəyişmək prosesi hələ davam edir. Çox asla, amma gedir. Deməli, Polestar var. Volkswagen şirkətinin maşınıdır. Burada da görürsünüz ki, qiymətlər falanlar hamısını yazmışam. Nəsə, hesab kitab edirəm. Hansı sərf eləyəcək, necə olacaq. Deməli, bu maşına verirsən indi... deməli, burada yazmışam. Deməli, mən sizə görsədim indi. Burada bəyədən bundan danışırdım. Burada bunlarda offer var. Bu maşına ayda $449 düşür. Və $5000 down payment. Əgər başqa bir şey ödəmirsənsə, çox yaxşı qiymətdir. 2700 mile-da sürmək olur bunu. 270 manat sürmək olur bunu. İndi test drive eləyəcəm. Burada təzə Kia gəlmişdi, ona da baxdım, nəsə. İndi onun test drive-larına baxıram.
Sabah saat 10'da yarım saatte gideceğim. Bu maşını test drive vereceğim. Orada da içiniz alıntıya geleceğim. Görelim ne alınacak bu. Deməli, gedirəm indi maşına baxmağa. Polestar 2. Deməli, belə bir şey. Bu maşını araşdıra-araşdıra. Bir dənə də bunun sığortası ilə maraqlandım da. Bu maşınların sığortası da var axı. Boş-boşuna əmələ gəlmir. Məndə də elə bir 145 dollardan, 149 dollardan da səbəbən sığortanı qaldırdılar 184 dollara. Nədən hər şeyin qiyməti qalxır falan filan. Bunlar da qaldırıblar. Zəhmirmişəm, deyirəm ki, o şəhəmdə niyə qaldırmışsınız, nədir bu, xidmətdə nə dəyişir? Xidmətdə isə dəyişilməyib. Burası da bəzi qiymətlər qalxır deyənə biz də qaldırmışıq. Məntiqsiz cavab idi. Dedim, yaxşı. Başqa şirkətə zəhmir vurdum, onunla danışdım, elədim. O da 165 dollar dedi. Həm bu mənim maşıma, indi sürdüyüm bu Atlas'a. Nəysə, indi yenə danışdırdım, görüm, bir də ucuz bir dənə tapım sığorta. Şansı ki, məndə ki, bunda eynidir. 184 dollar, 5 dollar mən vermək istəmirəm onu Qayko'ya. Qayko'da hər dəfə qaldırır nəysə 3 dollar, 5 dollar, yəni bilinmir də nəyə qaldırır. Hər dəfə xoşu gəlməsə qiymət oynatsın. Nəysə, zəng vurdum ki, bəs elektrik maşını almaq istəyirəm. Qabağımda Ioniq 5 var idi, Hyundai. Dedim, bunun qiyməti nə olacaq? Gün kodunuz adını verdim, iliniz adını verdim. Aylığı gəldi 270 dollar. Dedim, elektrik maşınlar belə bahadır, yoxsa bu maşınlar odur. Elektrik qiymətlərin, elektrik maşınların sığortası bahadır, çünki orada maşın əzildi, total olur. Yəni ki, gedir auksiyona. Siz də, məsələn, Zəmrlə ucuz maşın var, ucuz maşın var. Bu belə maşınlar da əzilir. Cəhətdirmirlər, auksiyona göndərirlər və orada yarı qiymətdən satılır, gedir. Daha burada başlarını xərəb eləmirlər o maşından, çünki heç kim ona vaxt sərf eləməyə dəyməz deyənə. Sığorta bir dəfə pulun bağlayır, gedir. Gəlmişəm, bunlar Jaguar'da satılır bunu. Qarışıqdır. Maşınlar oradadır. Louis'i gözləyirəm gəlsin. İndi maşına gedib yaxından da baxacaq. Maşın budur. Bu maşınlardır. Dizaynları, Volvo desən 30'dur, nədir onun bazasında yığılıb, ya 90'dır, ya 30'dur. İçi çox yaxşıdır, qapısı bağlı dengələr açıb, baxar o. Charge burdan olunur. Arxa görüntüsü budur. Bu rəngi daha çox qəşəndir. Ağ rəng heç, ağ rəng də püstü öyrəsində. Püstör, yaxşıdır. İçi zadı çox qəşəndir. Skandinaviya şeyd də, dizaynıdır. Biraz arxası balacadır. Belə açanda bunları uzun bir şey olur. Bunu da salır aşağı. Keyfiyyət süperdir. Ona söz ola bilməz. Bu da yaxşı. Açanda böyle olur beləncədə. Ama yine de balacadır. Bu da güzel materyalı var. Power seat de her iki taraf. Design. Bu işlemeler güzeldi. Bu çok maraqlı bir tane teksturası var. Yeah, that's fine. There's a fast slow charger, how many available per location. Yeah. It breaks down the kilowatts when you click on a certain company, so you go ahead and, you know, kind of have options. The car is intended to make sure it's always alerting you in case you're running low in battery to remind you, hey, stop on the charger, so range inside is not a thing. And that's all the car is all built into it. Okay, how long it take to full charging? It really depends what you're using. For fast charging. So if you're using a fast charger, 150 kilowatts from 0 to 80%, it takes about 40 to 45 minutes. 40 to 45, it's not bad. Yeah, it's and good. Then if you're using like a 50 kilowatt, you're probably gonna spend, you know, another 5-10 minutes on the charger. Deməli, arxa biraz balacadır, amma yenə də oturanda burada rahat yer qalır, problem olmur. Və
qabaqda da oturanda, məsələn buranın qabağı özümə görə düzəltmişəm. Rahat otururam belə. Problem yoxdur, hər şey qaydasındadır. Bu tərəfdə də belə öz yerimincə otuzdurmuşam bunu, düzəltmişəm. Arxada yenə yeri qalır. Qabaqda yeri azdır. Demək olar ki, yer yoxdur burada qoymağa. Bir dənə bu yeri var. Materialı 3D fasondur. Burası qəribə materialdır. Burası parçadır, kolonkalardır. Burası Volvanın özüdür. Orta screen qəşəndir. Bu yaxşıdır. Biz xoşuma gəldi, maşın qəşəndir. Memory seat package var. Hə, deməli, çıxdım oradan. Maşın nə yalan deyim, xoşuma gəldi. Düzdür, biraz balacadır falan da, amma yerləşmək olar içinə. Keyfiyyət içərisi, interior falan çox super idi, mənim çox xoşum gəldi. Skandinaviya dizaynı bilinirdi orada, hər şey detalini fikir vermişlər. Bu Volvanı Geely şirkəti alıb, bildiyimiz Kitay şirkəti. İndi bu da o Volvan və Polestar, bu şirkət eyni şirkətdir, demək olar ki, eyni baza yığılır bu. Və keyfiyyəti də, təhlükəsizliyi də Volvadır. Volvanın da təhlükəsizliyi, yəni, bilinir, amma bilir necədir. Test drive-larına da baxmışam, crash testlərinə də baxmışam. Çox yaxşıdır, sürəndə də qəşəm motorun səsi gəlmir, içəri səsi az gəlir. Daha mənim maşımdan az gəlirdi içəri səsi, yəni onu da sizə deyim. Yəni bu maşına daha çox səs gəlir, o maşına daha az səs girir içinə. Keyfiyyəti yaxşı idi bir sözlə, xoşum gəldi. Amma bir dənə məsələ var ki, stoklarında maşın yoxdur, bir dənə bu dual motordur. Deməli, iki dənə modeli var idi, 249 dual motor, one single motor, 270 mile gedir. 270 mile olan ümumiyyətlə stoklarında yoxdur, gələcək 5-6-4 aya, 3 aya, özü də dəqiq bilmir. $500 depozit qoya bilərəm o maşın üçün, gələndə təxmini xəbər verəcəklər mənə. Amma mən anladım ki, mən bu maşını satıb o maşını alacaq, bu proses də uzundur, bəlkə sata bilməyəcəm bunu. Ona görə mənə prosta update ver ki, bu maşın gəldi, gələcək. Və mən də gəlim ikinci dəfə ailəmlə bir yerdə oturum, sürüm, baxım və onda o cür dəqiq sənə qərar verərəm nə yiyəcək. Və təbii ki, o maşını götürsəm bundan ucuz olacaq o. Çünki Çünki qiymət də aşağıdır və bəzi şeylər var, onları çıxandan sonra da ki, qiyməti aşağı düşür. Belə uşaqlar, indi görək də. Dedim, hə, bir dənə də məsələ var ki, əgər mən bunu satıramsa, dedim, dəyişirəmsə, mən qiymətdə də udmalıyam və mən aylıq da mənə sərf eləməlidir. Əgər bunlar olmursa, mənə bu heç cürə sərf eləməlidir, onları da mən gözə nəzərə almalıyam. Onun görə hər şeyi düşünüb eləməliyəm, çünki belə boş-boşuna maşının saat dəyiş, o uşaq oyuncağı döyülür, adam vaxtı gedir. Bu ilə ümumiyyətcə vaxtım gedib, heç bir iş görə bilməmişəm mənə.